Parklanma cəriməsi 10 manatdan 20 manata artırılır. Təhlillər göstərir ki, sürücünün ödəyəcəyi parklanma tarifi ilə cərimə arasındakı fərq xüsusi risk yaratmırsa, sürücülər risk etməyə meyilli olur. Əgər 20 manat cərimə sürücünü çəkindirirsə, onda qanunda öz məqsədinə çatacaq, həm də vətəndaşlar cərimədən çəkindiyi üçün daha əvvəlki riskə getdiyi 10 manatı da itirməyəcəklər. Digər tərəfdən, əlillər üçün müəyyən olunan yerdə parklanmaya görə olan 10 manat cərimənin 60 manata qaldırılması təklif edilir. Nəzərə alsaq ki, əlillər üçün adətən bir parklanma yeri olur, bu baxımdan bu cərimənin də artırılması ədalətli hesab edilə bilər. Taksilər üçün nəzərdə tutulan yerlərdə taksidən başqa parklanmaya görə təklif edilən cərimə 40 manatdır. Bugünə qədər taksilərin yerində saxlanmaya, parklanmaya görə cərimə yox idi. Avtobus, hansı ki, bəzən içərisində ən azı 50 sərnişin olur, onların yoluna bir sürücü daxil olur və ən azı 50 nəfərin hüququ pozulurdu və cəriməsi 40 manat idi. İndi isə bunun da 100 manat olması təklif edilir, çünki həmin o bir nəfər çəkinsin. Bütün detallar, cərimələr və təklif olunan konseptual təkliflər hamısı qanun layihəsində geniş göstərilib var və təklif edilən cərimələrin yeganə hədəfi qanunun məqsədinə nail olmaq, yol hərəkətində intizamı təmin etmək və hər kəsin hüququnu daha yaxşı qorumaqdır.